Region TV neftində vaxt region idmanıdır. Yaxın yarım saat ərzində siz Azərbaycanın regionlarının idman həyatında baş verən ən son yeniliklərdən xəbər tutacaqsınız. Futbol üzrə Azərbaycan Premier Ligasında 20-ci turun oyunları çərçivəsində Kəpəz doğma meydanda azalı qəbul edib. Qarşılaşma meydan sahiblərinin qələbəsi ilə yekunlaşıb. Kəpəz futbolçuları rəqib qapısından 2 top keçirib. Turun son 10 günündə Şahin Diniyevin yetirmələrinin rəqibi Azal klubu olub. Havanın yağışlı və soyuq olmasına baxmayaraq qarşılaşmanı izləmək üçün stadiona 12 min azarkeş toplaşıb. Əsasən xoşbəxtliyi uzaq məsafədən indirilən zərbələrdə axtaran tərəflərin ilk belə cəhdi 17-ci dəqiqəyə təsadüf edib. Təyyarəçilərin heyətində Emin Cəfərquliyev şansını yoxlasa da zərbəsi istədiyi kimi alınmayıb. Əvəzində ev sahiblərinin yaratdığı hücum qolla nəticələnib. Qonaqların heyətində Taqim Novruzovun topu uzaqlaşdıra bilməməsi Budaq Nəsirovun dəqiq zərbə ilə yadda qalmasına imkan yaradıb. Hesabı bərabərləşdirmək üçün irəli atılan Tərlan Əhmədovun yetirmələri yenə bir neçə dəfə uzaq məsafədən qapını nişan alıb. Ancaq bütün hallarda top çərçivəyə düşməyib. Final fitinə 5 dəqiqə qalmış Qərb klubu oyunda son nöqtəni qoyub. Gəncəllərin kameronlu hücumçusu Julian Ebah baxımlı zərbə ilə Stanislav Namaşkonu məyus edib. Bir qədər sonra paytaxt futbolçuları daha bir zərbə alıb. Budaq Nəsirova qarşı qaydanı pozaraq ikinci sarı vərəqə görən Taqim Novruzov komandasını azlıqda qoyub. Beləliklə, rəqibini iki cavabsız qolla məğlubiyyətə uğradan Kəpəz xallarının sayını 32-yə çatdıraraq turnir cədvəlində 3-cü sıraya yüksəlib. Meydançanın bugün yağışlı olması bizə o qədər mane olmadı. Mən sevindirən bir cəhət var ki, komandam həm əvvəlki göstərdiyi taktiki, texniki oyundan başqa, kombinasiyalı quran oyundan başqa bugün atletik də futbol oynamağa bir daha sübut elədi ki, hər bir komandaya hazır ola bilən bir komandadır. Mən elə gərçi hesab oyuna görə oldu. Azala uğurlar arzulayıram. Futbolçularım hər birinə təşəkkür edirəm ki, bu çətin vəziyyətdə, bu ağır meydançada və ağır belə oyunda, qapanmış bir komanda qarşı oyunda öz qol vəziyyətlərini istifadə elə bilir, yaratmağa çalışdılar. Rəqibi təbrik edirəm. Qalib gəldilər, heç bir onlara iradımız yoxdur, nəyisə. Amma bir şey deyim ki, 5 tur biz çempionatın əvvəlində bizim stadionu bəhanə gətirib, bizi meydançalardan uzaq salıb. Amma bu gün belə oyunları buraxırlıqsa, onda demək bizim haqqımız o 5 turda yiyilib. Bu bir. İkincisi, futbol komandama, təşəkkür edən futbolçulara bu mübarizəli oyuna görə, yəni bu meydançada sərf olaraq ancaq mübarizə lazımdır. Mübarizə də apardılar. Əllərindən gələni etdilər, heç bir iradın futbolçularımıza yoxdur. Yəni futboldur. 6 tur biz xal itirməmişdik, qalib gəlmişdik, heç heç eləmişdik. Bu oyunda da məğlub, biz də məğlub olmuşuq. Yəni, bu futboldur, oyundur. Səhvlərimiz oldu, səhvlərimizdən də qol bıraxdıq. Heç bir iradımız. Qarşı da bizi 13-də ağır oyun gözləyir. Hələ ki, bizim Avroliqaya yəni şansımız itməyib. Qabaqda 16 tur var, yəni bu 16 turdan da istifadə edib. Bacardığımız qədər maksimum xallar əldə eləyəcək. Allah çətin oldu, bu yəni qəbir oyundan çətin oldu. Əsas oldu, 3 xal qazandıq, şükürlər olsun. Yəni, qarşıdakı oyuna yaxşı motivasiya olacaq bu 3 xal. Yəni düşünürəm ki, yəni layiqli qələbə qazandıq. Bu gün çox çətin oyun oldu. Əvvəlcədən təxmin edirdik ki, qələbə qazanmaq bizim üçün heç də asan olmayacaq. Ancaq buna baxmayaraq qalib gəldik. Mən çox şadam ki, Kəpəzdə çıxış edirəm. Çünki bu komanda Azərbaycanın ən yaxşı azarkeşlərinə malikdir. Bizim qələbə qazanmağımızda onların dəstəyinin böyük payı var. Bir sözlə, xoşbəxtəm ki, bizim komandanın bu cür fanat ordusu var. Son iki oyunda 3 gol vurmuşam. Bu da normaldır. Çünki mən hücumçuyam. Bugün vurduğum qolla komandanın qələbəsinə töhfə verdim. Sevindiricidir. Amma bu oyun geridə qaldı. Qarabağla görüş haqda düşünməliyik. Bilirdik ki, oyun ağır olacaq. Azal da 6 oyunda həm qol buraxmırdı, həm də ki, yaxşı nəticələr qazanırdı. Biz də uğurlu seyirlə davamı gətirmək istəyirdik. Çox yaxşı köklənmişdi bu oyuna. Motivasiyalıydıq. Şükür aladı, 3 xala qazanan tərəf biz olduq. Məncə, layiqli qələbə qazandıq. Xüsusən də birinci taymda çox qol epizodları yadıb, istədiyimiz qolu vura bildik. Bütün komanda yaxşı çıxış eləyir, yaxşı mübarizə aparıq. Bu da ki, keçirdiyimiz təlim məşq toplanışın bəhrəsidir. Doğrudan da, bəlkə də çoxları fikirləşir ki, Yevlaqda yaxşı şəraitdə hazırlaşmadıq. Amma məncə doğrudan da nə lazım idi bizə, tam maksimum onu əldə eləyə bildik. Və şükür Allah da ki, komandanın uğurlu nəticələri davam edir. Bunları çalışacaq, davam elətdirək. Futbol üzrə Azərbaycan 1-ci divizyonunda mübarizə aparan Tovuzun Turan Tovuz kollektivi mövsümün ikinci yarısının hazırlıqlarını ara vermədən davam edir. Nizami Sadıqovun komandası təlim məşq toplanışını Doğma rayonunda keçir.
qış toplanışından lazımınca faydalanmaq niyyətində olan komanda hazırlığın son bir həftəsini Bakıda keçirməyi planlaşdırır. Premier Ligadan fərqli olaraq hələ ikinci dövrəsi başlamayan birinci divizyonda mübarizə fevral ayının 18-ci start götürəcək ki, bu da komandaların hazırlaşması üçün kifayət qədər vaxt deməkdir. Yanvarın 13-dən mövsümün ikinci hissəsinə hazırlıqlarına start verən əyalət təmsilçisi gündə 2 dəfə olmaqla məşq edir. Günün ilk yarısında fiziki məşqlərə üstünlük verən aşağı liqa klubu daha sonra topla taktiki texniki çalışmalar üzərində işləyir. Qış toplantısıdır. Əsas birinci bizim komandanın fiziki hazırlığını, yəni normal səviyyədə olmağına görə yəni biraz komanda yüklüdür. Amma hələlik normaldır, yəni baxışda olan futbolçularımız var. Yəni onlara baxırıq, bir də ki, yerli gənc perspektivli futbolçular var, onlara baxırıq. Cari mövsümün ilk yarısında Premier Ligada Xəzərlənkəranın heyətində forma geyinmiş Kazım Kazımlı və Elvin Mirzəyev kimi futbolçuları baxışa dəvət edən Duran Tovuz, Ağsudan Natiq Kərimi və Gürcüstan klublarında çıxış etmiş Georgi Asanidzeni də sınaqdan keçirir. Tanınmış futbolçular yoxdur, amma baxışda olan futbolçularımız var. Yəni komanda lazım olan yerlərinə indi bəzi yerlər var, boş yerlər doldurmaq üçün futbolçular çağırır, baxır onlara. Yəni bir neçə futbolçu ilə danışıqlar varıq, baxaq görək. Məsələn, lazım olan futbolçuları çağıracaq. Qeyd edək ki, qış toplanışından lazımınca yararlanmaq niyyətində olan komanda hazırlığın son bir həftəsini Bakıda keçirməyi planlaşdırır. Hidayət Şahin, Rahim İbrahimoğlu, Tovuz. Futbol üzrə 13 yaşlı qızlar arasında keçirilən Azərbaycan çempionatının ikinci dövrəsində start veriləcək. Xaçmazın Xəzər Oyuq komandası yarışın növbəti mərhələsinə daha iddialı hazırlaşır. Komanda finala yüksəlmək üçün var qüvvəsi ilə çalışır. 2015-2016-cı il mövsümü üçün Azərbaycan Futbol Federasiyaları Assosiasiyası tərəfindən 13 yaşa dək qız futbolçularından ibarət komandalar arasında keçirilən Azərbaycan çempionatının qış fasiləsinə yekun vurulub. Bu həftə çempionatın ikinci dövrəsinə start veriləcək. Xəzər Ordu İdman Klubu komandası ikinci dövrənin oyunlarına ciddi hazırlaşır. Komanda təlim məşq toplanışına 15 nəfərlik heyətlə qatılıb. Gündə bir dəfə məşq edən kollektiv hazırlıq prosesində əsasən toplu çalışmalara üstünlük verir. Qış fasiləsi yarışlarını, məşqlərini başa vurduq. Komandanın həm texniki vəziyyəti qənaət bəxşdir, xoşuma gəlir. Yəni, komanda tam hazırdır yarışlara. Biz inanırıq ki, bu yarışlarda biz qalib gələcəyik və Azərbaycan çempionatının final mərhələsinə vəsiqə qazana bilcəyik. Azərbaycan çempionatının ikinci dövrəsində şimal regionundan oyunlar bitdikdən sonra bütün komandaların xalları toplanaraq bir komanda. Şərq regionunda 3 komanda, qərb regionundan isə 4 komanda final oyunlarına vəsiqə qazanır. Bilirəm, çox çətinlik olacaq biz üçün, amma ki, biz sıramlı çalışacaq ki, o qələbəni qazanaq biz. Xəzər Ordu İdman Klubu komandası cari mövsümdə keçirdiyi 15 oyunda 13 qələbə, 1 məğlubiyyət və 1 heç-heç edərək 40 xalla Sumqayı təmsilçiləri ilə 1-ci, 2-ci yerləri bölüşür. Rahim Qafarlı, Ələkbər Məmmədbəyov, Qismət Sultanov, Xaçmaz. Gəncənin futbol hakimləri mövsümün ikinci hissəsinə hazırlıqlarını yekunlaşdırıb, qarşıda onları normativ sınağı və test imtihanı gözləyir. Gəncəli ədalət təmsilçiləri çempionata hazırlığı fərdi və qrup halına keçib. Hakimlər həftədə 3 dəfə fiziki hazırlıqla məşğul olub, digər günlərdə isə nəzəri biliklərin təkmilləşdirilməsi üzərində çalışıblar. Demək olar ki, uşaqlar öz üzərində çalışırlar. Həqiqətən də fiziki durumları çox yaxşı səviyyədədir mütəmadi məşğul olmaqlarla birgə. Fiziki hazırlıqla məşğul olmaqla yanaşı, demək olar ki, həftənin 3 günü test hazırlanana məşğul olduq. Demək olar ki, qənaət bəxşdir. Gəncə ölkə futbolunda əsasən gənc hakimlərlə təmsil olunur. Bu hakimlər 1-ci divizyondan tutmuş, əvəzedicilərin ölkə çempionatında və ayrı-ayrı yaş qrupları üzrə birinciliklərdə ədalət prinsiplərini qoruyur. İnkişaf var. Dünənə baxanda bugün nisbətindən sözsüz ki, regionlarda da inkişaf edir hakimlərin hazırlığı, bacarıqları. Yəqin ki, hər bir hakimin amalı Premier Ligada çıxış eləmək üçün vəsiqə qazanmaqdır və inşallah ki, çalışırıq. Biz ümid edirik ki, Gəncədə də belə hakimlər yetişər. İnşallah Premier Ligada daha yüksək arenalarda oyun idarə edərlər. Ümid edirik. Bu mövsüm Nizami yurdunu müxtəlif səviyyəli yarışlarda 12 futbol hakimi təmsil edir. Onlardan ikisi mərkəz, qalan isə yan xətt hakimi kimi oyunlara təyinat alır.
Azad Rəfi, Fuad Quluzadə, Gəncə. Paytaxtda boks üzrə yeniyetmələr arasında keçirilən ölkə çempionatı sona çatıb. Yarışda iştirak edən Astara boks mərkəzinin yetirmələri də birinciliyi gümüş medalla başa vurub. Yeniyetmələr arasında keçirilən yarışa ciddi hazırlaşan Astaralı boksçular çempionatda istənilən nəticəni əldə etməyə nail ola biliblər. Bu yarışda məşqçilərin etimad göstərdiyi Ruslan Əliyev ümidləri doğruldu. 44 kilogramda mübarizə aparan idmançı yalnız finalda uduzmaqla gümüş medalı aktivinə yazıb. Bu artıq Ruslan Əliyevin ölkə çempionatında ikinci medaldır. Bu yarışa biz çox güclü hazırlaşmışdıq. İstənilən nəticəni də əldə elədi, Əliyev Ruslan. Demək, 5 döyüş orada keçirtdi. 5 döyüşdən 4 dənə, yəni idmançını tam qələbə ilə üstələdi və bir döyüşdə məğlubiyyətlə, yəni ki, barışası oldu. Keçən il Respublikada üçüncü yerini tutdum, bu il ikinci yeri. Yalnız finalda uduzdum. İnşallah gələn yarışlarda daha yaxşı hazırlaşıb çempion olacaq. Yarışda Astaranı 3 idmançı təmsil edib. Ruslandan başqa 50 kilogramda Əli Qənbərov və 52 kilogramda Kamil Kərimzadə də ringə çıxıb. Lakin onların birinciliyi uğrunda mübarizəsi istənilən kimi alınmayıb. Xatırladaq ki, yarışda paytaxt və regionları təmsil edən 235 idmançının birləşdiyi 40 komanda mübarizə aparıb. İdmançılar ümumilikdə 14 çəki dərəcəsi üzrə yarışıblar. Qalib idmançılar isə milli komandanın heyətinə cəlb olunub. Elnur Ələkbərov, Elşən Əhmədov, Astara. Bakıda boks mərkəzində Azərbaycan Boks Federasiyasının təşkilatçılığı ilə keçirilən yeniyetmələr arasında ölkə çempionatına yekun vurulub. Turnirdə paytaxtı və regionları təmsil edən 40 komandanın tərkibində 235 idmançı birinciliyi uğruna mübarizə aparıb. Siyazən komandası bu yarışda 3 idmançı ilə qatılıb. Onlardan yalnız Əflatun Babayev 50 kilogramda bütün rəqiblərindən üstün olaraq kürsünün ən yüksək pilləsinə qalxmağı bacarıb. Yarışda ilk 3 yeri tutan idmançılar Azərbaycan Boks Federasiyası tərəfindən müvafiq dərəcəli diplomlar və xatirə hədiyələri ilə mükafatlandırılıblar. Bakıda yeniyetmə boksçular arasında keçirilən Azərbaycan çempionatında Astara boksçuları ilə yanaşı Lənkəranlı dərəcəli ustaları da iştirak ediblər. Birinciliyə Lənkəran Şəhər Gənclər və İdman İdarəsinin dəstəyi ilə yollanan komanda yekunda bir bürünc medal qazanıb. 50 kilogramda döyüşən Həbib Cəmalzadə 3-cü yeri tutub. Lənkəranın yeniyetmə boksçulardan ibarət komandası bu yarışda 8 idmançı və 2 məşqçi ilə təmsil olunub. Baş məşqçi Rauf Quliyev və məşqçi Nazim Qulomovun rəhbərliyə etdiyi idmançılar yarışdan bir medal qazanıb. Bu isə çempionatda 50 kilogramda döyüşən Həbib Camazadənin aktivinə yazılıb. Çox ciddi hazırlaşmışdım, sınaq döyüşlərində də iştirak etmişdim. Yarışda 3 rəqibim oldu, ikisinə qalib gələrək birinə mağlub oldum və 3-cü yerdə kifayətləndim. Azərbaycan birinciliyinə komandanın heyətində 4 yeni boksçu biz salmışdıq yoxlama görüşləri kimi və bu boksçulardan da demək olar ki, çıxışlarını qənaətbəxş hesab etmək olar. Təcrübə baxımından bizim boksçulara bu yarış çox müsbət təsir etmişdir. Həbib Cəmalzadə buna qədər isə bir neçə yarışın qalibi və mükafatçısı olub. Bu nailiyyətlər sırasında yeniyetmələrin aşağı yaş qrupunda keçirilən idman məktəblərinin Azərbaycan çempionatının qalibiyyəti də var. Qeyd edək ki, yarışda paytaxt və regionları təmsil edən 40 komandada mübarizə aparan 235 boksçu ümumilikdə 14 çəki dərəcəsi üzrə yarışıb. Qalib idmançılar isə milli komandanın heyətinə cəlb olunublar. Elnur Ələkbərov, Hicran Şükürov, Lənkəran. Qubada kickboxing üzrə uşaq və yeniyetmələr arasında zona yarışı keçirilib. Yarışda Şimal regionundan Quba, Qusar, Xaçmaz komandalar iştirak edib. Ümumilikdə 50-yə yaxın idmançı yarışda medallar uğrunda mübarizə aparıb. Yarış beynəlxalq kickboxing qaydalarına əsasən keçirilib. Turnirdə qalib gələn idmançılar kickboxing üzrə yeniyetmələr arasında keçiriləcək Azərbaycan çempionatına vəsiqə qazanacaq. İlk 3 yeri tutan idmançılara diplom, medal və xatirə hədiyyələri təqdim olunub. Yarışın təşkil olmasında birinci bir məqsəd odur ki, kiçik yaş qrupasının uşaqların bir zonada biz inkişaf elətdirmək üçün, təcrübə artırmaq üçün. Həm də ki, qarşıda fevralın 14-ü bizdə kiçiklər, kadetlər arasında Azərbaycan birinciyi olacaq. Burada seçilən idmançılarımızı biz nəzərə tutmuşuq ki, həm idmançıları biz Azərbaycan birində iştirak edəsindən. 14-17 fevral tarixlərində Bakıda kickboxing üzrə Azərbaycan çempionatı və birinciliyinə start veriləcək. Quba komandası da bu yarışda öz qüvvəsini sınayacaq. Kollektiv turnirə gənclər arasında 5 çəki dərəcəsində 5 idmançı ilə qatılacaq. İdmançılar hazırda yarış öncəsi hazırlıqlarını davam etdirir.
14-17 fevral tarixində Tofiq Bəhramov adına Respublika stadionunun kickboxing üzrə təlli məşq bazasında Azərbaycan çempionatı və birinciliyi keçiriləcək. Çempionatda hər komandadan bir çəki dərəcəsində maksimum 4 idmançı iştirak edə bilər. Yarış Vako versiyalarına uyğun olaraq low kick stilində keçiriləcək. Quba komandasını bu yarışda 5 idmançı təmsil edəcək. Gənclər arasında yarışacaq idmançılar 57, 60, 67, 71, 75 kg çəki dərəcəsində ringə çıxacaq. Hazırlıqlar hal-hazırda son mərhələdə bizdə ancaq texniki və sparring döyüşləri gedir. Məşqdə hazırlıqlar, fiziki hazırlıqlar bitib artıq. Sadəcə idmançıların texniki hazırlığı gedir. Bir də döyüş hazırlıqları gedir. Kişilər arasında təcrübəli idmançılarımız gedir. Rəvan Şəbiyev Rəvandır, Mədətov Sərxandır, Qafarov Turan, Səlimov Murad, bir də Əkbərov Muxtardır. Bunlar 5-i də təcrübəli idmançılardır, iddialı idmançılardır. Telman Məhərəmovun yetirmələri eyni zamanda uşaqlar arasında da öz qüvvəsini sınayacaq. Bu yaş qrupunda döyüşəcək heyətin siyasi zona yarışından sonra bəlli olacaq. Azərbaycan birinciliyində hər komandadan bir çəki dərəcəsində maksimum 3 idmançı iştirak edə bilər. Yarış Vako versiyalarına uyğun olaraq kick light stilində keçiriləcək. Birincilik 2002-2003, 2004-2005, 2006-2007-ci il təvəllüdlü idmançılar arasında baş tutacaq. Hazırda komanda məşqlərini Quba Olimpiya İdman kompleksində davam etdirir. Yarışda qalib gələn idmançılar yığma komandasına heyətinə cəlb olunacaq və Avropa çempionatının təsnifat mərhələsinə vəsiqə qazanacaqlar. Rahim Qafarlı, Ələkbər Məmmədbəyov, Qismət Sultanov, Quba. Tovuzda 2 fevral Gənclər Günü münasibətilə 9-11-ci sinif şagirdləri arasında kross qaçış üzrə yarış keçirilib. Rayon mərkəzindən ən sayılı hərbi hissəyə qədər 4 kilometrlik yürüşdə 100-dən artıq həvəskar atlet qüvvəsini sınayıb. Yarışın qalibi Cəlli kənd orta məktəbinin şagirdi Nəsir Qasımzadə olub. Mükafatlandırma mərasimində rayon gəncləri arasında idmanla yanaşı hərbi sahəyə də marağın ilbəil artdığı bildirilib. Daha sonra ilk 3 yeri tutanlar mükafatlandırılıb. Biləsuvarda məktəblər arasında keçirilən şahmat üzrə Azərbaycan çempionatının yarım final mərhələsi başa çatıb. İsveçrə sistemi üzrə keçirilən və şəxsi xarakter daşıyan çempionat 9 turdan ibarət olub. Yarışda Respublikanın 34 şəhər və rayonundan ilmikdə 308 şahmatçı zəkasını sınayıb. Onların arasında Lənkəranın zəka sahibləri də var. Lənkəran şəhər şahmat məktəbinin yetirmələrinin bu yarışda çıxışı uğurlu alınıb. Çempionatın yarım final mərhələsinin yekununda Lənkərandan 2 oğlan və 1 qız şahmatçı final mərhələsinə vəsiqəni təmin edib. Belə ki, oğlanlardan 12 yaşa qədər şahmatçıların yarışında Hacıəli Əhədzadə 2-ci, 16 yaşa qədər şahmatçıların yarışında Kənan Əhədzadə 3-cü, qızlardan isə 14 yaşa qədər şahmatçıların yarışında Arzu Mirzeyeva 3-cü yeri qazanıb. Buna qədər də artıq 2 şahmatçımızın finala vəsiqəsi var idi, çünki ötən ilki Azərbaycan çempionatının finalında Vüsal Həsənzadə və Nazir Mirzazadə öz yaş qruplarında mükafatı layiq yerlər tutduğuna görə birbaşa final mərhələsinə vəsiqəni təmin etmişdilər. Finala vəsiqə qazananlar yaş qruplarına uyğun olaraq iki hissədə mübarizə aparacaqlar. Kiçik yaş qrupları üzrə, yəni 8, 10, 12 yaş qrupları üzrə iyun ayında, böyük yaş qruplar 14, 16, 18-dər isə mart ayında final mərhələsində Azərbaycan çempionatı uğrunda mübarizə aparacaqlar. İsveçrə sistemi üzrə keçirilən və şəxsi xarakter daşıyan çempionat 9 turdan ibarət olub. Yarışda Respublikanın 34 şəhər və rayonundan ümumilikdə 308 şahmatçı zəkasını sınayıb. Elnur Ələkbərov, Elşən Əhmədov, Lənkəran. Göyçayda taekvondo idman növünə maraq artıb. Burada idmanla məşğul olan taekvondoçuların sayı 70 nəfərə çatır. Rayonda bu idman növünün əsası 2006-cı ildə qoyulub. 10 il ərzində taekvondo rayonda ən populyar idman növlərindən birinə çevrilib. Gələn ay paytaxt Bakıda yeniyetmələr arasında taekvondo üzrə Respublika çempionatı keçiriləcək. 2002-2004-cü il təvəllüdlü taekvondoçuların iştirak edəcəyi yarışda Göyçay rayonundan olan tatami ustaları da qüvvələrini sınayacaqlar. Birincilikdə Göyçayı 13 taekvondoçu təmsil edəcək. Qarşıdakı yarışda uğur qazanmaq arzusunda olan taekvondoçular hər gün keçirilən təlim məşq toplanışlarında iştirak edirlər. Respublika çempionatında uğur qazanan taekvondoçular milli komandanın heyətinə cəlb olunacaqlar. Respublikanın vaxtı açıqlanandan sonra biz hər gün məşqə başlamışıq. Hər gün 2 saat, 3 saat, hətta da 4 saat da məşq edirik. Belə hazırlığımız çox güclü səviyyədədir.
Yani uşaqlar da həvəslidirlər ki, Respublikada yerlər Respublika birincisi olsun. Biz keçən il Respublika yeni yetmələrin Respublika birinciliyində komanda üzrə Göyçay komandası birinci yer tutmuşdu. İndi bu il, bu ildə o nəticəni istəyirik ki, əldə eləyək, bir komanda üzrə birinci yerə çıxaq. Baş məşqçi Kazım Kazımovun sözlərinə görə, birinci Avropa oyunlarının ölkəmizdə keçirilməsi rayonda taekvandoya maraq artırıb. Ötən il bu idman növü ilə 20-30 nəfər məşğul olurdusa, indi bu say 70-ə çatıb. Belə demək olar ki, hər dəfə, məsələn, bizə hər il taekvandoyuz 20% gəlirdisə, o Avropa oyunlarının isə 80-90% yəni uşağın sayı çoxaldı, həddən artıq çoxaldı. İndi o həmki uşaqlardır ki, hələ də gəlirlər, yəni Avropa oyunlarından sonra hələ də taekvandoda məşğul olurlar. Əsas biz öz tədbirlərdə, yarışda tədbirlərində bizdə müəyyən Noruz, Nar bayramı, o tədbirlərdə biz çıxış edirik. Öz fəal taekvandoçularımız öz fənlərin deyək də belə görsədirlər. Ona cəmaat baxır, cəmaat arasında çıxanda orada baxır, o oradan götürürük əsas uşaqlarımızı. Yəni ki, cəmaatı elə tanıtdırırıq taekvandonun Göyçaya. Taekvando bölməsinə gələn uşaqlar da təşkil olunan məşqlərdə həvəslə iştirak edirlər. Onlar gələcəkdə milli komandamızın əsas üzvlərindən biri olmaq üçün məşqlərdə səylə çalışırlar. Artıq 4 ildir ki, taekvando ilə məşğul oluram. 2 qat resko üçüncü, 1 qat resko ikinciyəm. Taekvando idman növünü çox sevirəm və inşallah Azərbaycan yığma komandasına daxil olub, Azərbaycan bayrağını yüksəltmək istəyirəm. 12 yaşım var. Mən artıq 4 ildir ki, taekvando idman növü ilə məşğulam. 4 ildir ki, mən bir qat Respublika çempionu və bir qat Avstriya çempionu olmuşam. İnşallah Azərbaycanın yığma komandasına daxil olub, birinci yerə layiq görülərəm. Artıq 7 ildir ki, taekvando idman növü ilə Göyçay şəhərində məşğul oluram. Bir çox nailiyyətlərim var. 2013-cü ildə gənclər arasında Azərbaycan ikincisi olmuşam. 2015-ci ildə gənclər arasında Azərbaycan çempionu oldum və millinin heyətində bir çox yarışlarda iştirak etdim. Bildirək ki, Göyçayda taekvando idman növünün əsası 2006-cı il aprelin 10-unda qoyulub. 10 il ərzində taekvando rayonda ən populyar idman növlərindən birinə çevrilib. Mirvari Nurlu, Bəhruz Musayev, Şaban Cəfərov, Göyçay. Son illər Oğuzda idmanın inkişafı istiqamətində mühüm işlər görülür. Bu tədbirlərin nəticəsi olaraq rayon idmançıları idman turnirlərində yüksək nəticələr göstərdilər. Artıq 8 ildir fəaliyyət göstərən Oğuz Olimpiya İdman Kompleksi rayonda idmanın əsaslı şəkildə inkişafına təkan verir. Hazırda kompleksdə bir çox idman növləri üzrə məşqlər keçirilir. Peşəkar məşqçilərin nəzarəti altında məşq edən idmançılar müxtəlif idman turnirlərində uğurla çıxış ediblər. Oğuz Olimpiya İdman Kompleksi 2008-ci ildə istifadəyə verilib. Bu müddət ərzində kompleksin xidmətlərindən istifadə edən idmançıların sayı ilbəil artmaqdadır. Burada təcrübəçi məşqçilərin rəhbərliyi altında idmançılar öz peşəkarlıq səviyyələrini təkmilləşdirirlər. Hazırda kompleksdə güləş, voleybol, futbol, aikido və digər idman növləri üzrə məşqlər aparılır. Biz əlimizdən gələn edirik ki, gənclərimiz asuda vaxtlarını, boş vaxtlarını idmanla keçirsinlər. Tədbirlər təşkil olunur, dağ rayonu olduğu üçün. İdmançıların ayağı güclü olduğu üçün də insanlarımız ümumiyyətcə fiziki cəhətdən çox güclü olduğu üçün çox qısa bir vaxtda 7 ay içində bizim idmançılarımız ikisi artıq Azərbaycan çempionatlarında 3-cü, biri 4-cü yer tutmuşdur. 4,5 hektar ərazini əhatə edən kompleksin əsas korpusuna 575 tamaşaçı yerlik tribunaları olan universal idman salonu, trenajor, 100 yerlik konferans salonları, restoran, bar, habelə inzibati otaqlar daxildir. Digər korpusda 25 metrlik üzgüçülük hovuzu var. Kompleksin ərazisində 1850 yerlik tribunaları olan və beynəlxalq standartlara cavab verən futbol stadionu, voleybol, basketbol meydançaları, tenis kortu idmançıların ixtiyarındadır. Hər gün demək olar ki, axşam saat 6-dan sonra futsal, nə bilim, stadionda futbol, ondan sonra velosipedi veririk müəyyən həvəs olan insanlara, hansı ki, bunlar profesional idmanla məşğul deyirlər, ona həvəs yardırlar. Qeyd edək ki, Şimal-Qərb bölgəsində ilk dəfə olaraq Oğuz rayonunda velosiped məktəbi fəaliyyətə başlayıb. Bu idman növünə marağı olanlara profesional şəkildə dərslər və məşqlər keçirilir. Pərvanə Mustafayeva, İlham Əhmədov, Sərxan Məmmədov, Oğuz. Qusarda buzadırmanma üzrə açıq Azərbaycan çempionatı keçirilib. 2 gün davam edən turnir oğlanlar və qızlar arasında baş tutub. Çətinlik mərhələsi üzrə təsnifat seçim yarışlarında müvəffəqiyyətlə keçən idmançılar növbəti yarımfinal mərhələsinə vəsiqə qazanıb.
Daha sonra çempionat final mərhələsi ilə davam edib. Qusar rayonunun Ləzəkəndi yaxınlığındakı donmuş şəlalələrdə keçirilən 9-cu buzadırmanma üzrə açıq Azərbaycan çempionatının qalibləri müəyyənləşib. Azərbaycan Hava və Ekstremal İdman Növləri Federasiyası ilə Gənclər və İdman Nazirliyinin birgə təşkil etdiyi 2 gün davam edən yarış oğlanlar və qızlar arasında keçirilib. Çempionatın ilk günü çətinlik mərhələsi üzrə təsnifat seçim yarışları təşkil olunub. Bu mərhələni müvəffəqiyyətlə keçən idmançılar yarım finala vəsiqə qazanıb. İştirakçıların sayı keçən illərlə müqayisədə daha artıqdır. Bu da onu göstərir ki, artıq bu idman növünə maraq günbəgün artmaqdadır. Təbii ki, bu da o deməkdir, dövlətimizin demək idman növlərinə göstərdiyi diqqət qayğının nəticəsidir. Burada da əsas məqsəd ondan ibarətdir ki, gələcəkdə Azərbaycanımızı beynəlxalq yarışlarda, beynəlxalq arenalarda təmsil edə biləcək güclü idmançıların ortaya çıxarılmasıdır və ən sevindirici hal ondan ibarətdir ki, günü-gündən ilbə-il bu idman növü artıq Azərbaycanda kütləviləşir. Gərgin mübarizə şəraitində keçən turnirdə oğlanlar arasında Rinat Rəhimxanov birinci, Ramay Rəhimxanov ikinci, Rauf Zeynalov isə üçüncü yerə sahib olublar. Qızlar arasındakı yarışmada isə Leyla Əhmədova hamıdan yaxşı nəticə göstərərək ilk yeri qazanıb. Onun ardınca Fidan Novruzova ikinci, Süsən Əliyeva isə üçüncülüyü əldə edib. Yarışın sonunda qaliblərə Gənclər və İdman Nazirliyinin diplomu və Azərbaycan Hava və Ekstremal İdman Növləri Federasiyasının kubok və medalları təqdim olunub. Mükafatlandırma mərasimində Farex-in prezidenti Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Firdovsi Əliyev və Azərbaycan Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov iştirak edərək yarışın yüksək səviyyədə təşkilindən danışıb, qalibləri təbrik ediblər. Qış aylarının vazgeçilməz məşğuliyyəti qar və buz üzərində sürüşməkdir. Müxtəlif xizək növlərindən istifadə etməklə buz meydançalarında enişli yollarda sürüşməyin əyləncəsini yaşamaq hər birimizin arzusudur. Qar və buzda sürüşmək üzrə müxtəlif yarışlar turnirlərin keçirilməsinin bunun bir idman növü kimi də maraq doğurduğunu deməyə əsas verir. Növbəti süjetimizdə qarda sürüşməyin unikal üsulu ilə tanış olacaqsınız, hansı ki bir çoxlarınız indiyə dək görməmişsiniz. Oğuzdan hazırlanan materialı izləyək. Görüntülər Oğuzun Xaçmaz Qışlaq kəndindəndir. Dağlıq ərazidə yerləşən kənddə həyat qış aylarında daha maraqlı, daha yadda qalan keçir. Buna səbəb sakinlərin sürüşmək üçün istifadə etdiyi maraqlı xizək vasitəsidir. Belə xizəklərlə sürüşməyin insana necə həz verdiyini yalnız ondan istifadə edənlər bilər. Kənddə uşaqdan böyüyə az adam tapılar ki, bu əyləncəni yaşamasın. Yüksəklikdə yerləşməsi səbəbindən kəndə yağan qar uzun müddət torpaqda qalır. Bu da sürüşmək arzusunda olan insanların bu istəyinin həyata keçməsinə şərait yaradır. Kənddə enişli yoxuşlu yolların olması isə insanlara qışın əyləncəsini doya-doya yaşamağa imkan verir. Yerli insanlar bunu təkristırlı xizəy adlandırır. Onu idarə etmək üçün 2 ədəd çubuqdan istifadə olunur. Bu əyləncənin daha yaxşı təşkili məqsədi ilə sakinlər öz aralarında müxtəlif turnirlərdə təşkil edirlər. Qış idman növləri siyasında görmək arzusu ilə bu yarışı təşkil elədik. Ümid edirəm ki, Respublikan digər yerlərində də bu marağa səbəb olar və kəndimizdə əgər bununla bağlı, bu xizəkçiliyi ilə bağlı bir turist axını olarsa, düşünürəm ki, onu yetərincə qarşılayıb yola salası komandalarımız da var ki, o sahədə onlara köməklik eləyə bilərlər. Belə yarışlara maraq böyük olur. Hətta qaliblər üçün mükafatlar da nəzərdə tutulur. Turnirin idarə olunması üçün rayon Gənclər və İdman İdarəsindən nümayəndələr də dəvət olunur. Bugünkü yarışın qalibləri də 5 mart bədən tərbiyəsi işçiləri günü münasibəti ilə keçirilən tədbirdə diplomlar və hədiyələrlə təltif olunacaqlar. İndi sakinlərin arzusu bu idmanın kütləviliyinə və respublika səviyyəli turnirlərin təşkilinə nail olmaqdır. Gülgəz Mustafayeva, İlham Əhmədov, Sərxan Məhmədov, Oğuz. Azərbaycanın regionlarının idman həyatı haqqında bu qədər. Növbəti həftənin bazar ertəsi görüşmək ümidi ilə idmansız qalmayın. Sağ olun.